Şəhidlər ölmür. Tez-tez işlətdiyimiz bu fikrin mənasını bəlkə də şəhid doğmaları, onların ailələri daha yaxşı dərk edir, öz həyatlarında hiss edirlər. Demək olar, bütün şəhid ailələrində onlara aid xüsusi guşə, bəzən bütöv bir otaq ayrılıb. Ailə üzvləri hər gün o guşənin səliqəsinə fikir verir, ora yeni eksponatlar, şəkillər əlavə edirlər. Övladlarının fotoları ilə danışanda bəzən səhvən sağ olsun, yaxşı oğul idi demələri də bəlkə elə şəhidlər ölmür fikrindən doğan təsdiqdir. Bugünkü verilişimizdə daha iki ölməz qəhrəmanımız haqqında danışacağıq. Şəhidlərimiz Kapitan Ramil Babayev və əsgər Fərid Nəcəfov haqqında. Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin 1-ci kurs tələbəsi Nigar İmanova şəhid Ramil Babayevin Kürdəmir rayonunda yerləşən evində çəkiliş aparıb. Onun ailə üzvlərinin söhbətlərinə şərik olub. 1991-ci ildə Kürdəmirin Şilyan kəndində dünyaya göz açan Ramil ilk təhsilini Kürdəmir şəhər bir sayılı orta məktəbdə alıb. Doğmaları Ramilin savadından, məktəbdəki nümunəvi davranışından yana-yana söhbət açırlar. Çox sakit uşaq olub, yaxşı uşaq olub, tərbiyəli uşaq olub. Birinci sinifdən məktəbə gedəndə də uşaqlar içində seçilirdi. Hər şeylə seçilirdi, hər cəhətlə seçilirdi. Hətta bunu mən deyimcəm, müəllimlər də deyirdi, müəllimələr də deyirdi. O qədər savadlıdır ki, yəni savadın üstünə əlavə edeyim ki, o birinci sinifə gedəndə müəlliməsi soruşdu. Nə hərflərdə, Ramal, nə oldu? Ramal, biz nənəmizə ana deyirik. Anamızın da adı Güləbəyim. O ana demədi. Ağanın sözünə Güləbəyim deyəcəkdi. Yəni, o qədər şey idi. Mən hər tərəfli oğul itirmişəm, hər tərəfli. Mənim məsləhət yerim. Ramil idi. Nə çətinliyə düşürdümsə Ramilə deyirdi. Mən böyük oğlum Türkiyədə idi. O əlim çatmırdı. Ramilə deyirdi. Özümüz xəstə idi, atası da xəstədir, mən də xəstəyəm. Bizi hər dəfə aparırdı, malicə elətdirirdi, gətirirdi. Helə oğul idi, qoymurdu bizi çətinliyimiz çəkə. Qarğı keçmə, Eriban qardaş olubdu. Hamımızdan kiçik olub, amma hamımızın axsaqqalı kimi görmüşük o. Hamımızdan böyük kimi danışırdı həmişə. Bir-birimizə çox bağlıydım. Hər dən oturub xəyallara dalıram, deyirəm bir zəkəlmə, axtarım ki, o mənə qəlbimə dəyən bir məqam olmayıb. Həmişə qardaş arxa dayağım olub o mənə. Balacalıqdan hətta belə. Mənim qızım xəst olanda, mənə söz verdi ki, mən sənin qızı o sağaltı verəcəm sənə. Sağaltı verdi də. Ramilin hərb sahəsini seçməsi də öz arzusu olub. Təbii ki, ailəsindən bu arzusuna dəstək gəlib. Cəmşid Naxçıvanski adına hərbi məktəbdə oxuduğu illərdə də Ramil hamının sevimlisi olmağı bacarıb. Sonrakı mərhələ isə Ali Hərbi Məktəb olub. Gördüm, yox, bunun ilə həvəsi hərbiyədir. Ancaq o deyirdi, ancaq o deyirdi. 8-ci sinifi qutarandan sonra mən deyirdim, 11-ə can oxu bala. Məktəbə girmək üçün hazırlaşdırırdıq da. Dedi, yox, 8-ci sinif qutarandan sonra, ondan sonra gördüm ki, dedi ki, mən gedirəm, hərbiyə gedirəm mən. Biz də sözünü qabana kesmədik. Atası da dedi, yaxşı, bala, nə tər deyirsən, elə də, yəni sən həvəsin oradırsa, mən sənin heçinə deyə bilmərəm, qabağı ala bilmərəm. Getdi, girdi hərbiyə, Naxçıvanski də 3 il oxudu, orada mən o 3 il oxuyanda məni ora iclasa sarırdı hətta müəllimlər. Orada onun nə tər uşaq olduğu, nə tər kursant yoldaşları, müəllimələr, nə tər davranışın zadı, nə tər olduğun hamısını deyirdilər. Hətta idmanda birinci yerə çıxırdı. Ha vaxt gedirdimsə idmanda, əsasən onlara idman lazım idi, idmanda birinci yerə çıxırdı. Naxçıvanski qutardı, ondan sonra akademiyasını oxudu. Uzaq sahillərdə filmi var idi, Mixailov.
En sevdiği, ona göre de akademiye dedim Ramal. Yani aviyasiya seçersin de, hava zaten. Dedi yok, ben ya keşfiyatçı olacağım ya spesnaz. O da boyu çatmadı spesnaz ama keşfiyatçı dedi, 100% keşfiyatçı olur. Axırda da keşfiyatçı olur. Doğmaları hesab edir ki, Ramil üçün hamıdan, hər şeydən öncə vətən, dövlət sevgisi gəlirdi. Hətta canından artıq sevdiyi ailəsindən, qızından belə. Doğma torpaqlarımızın itirilməsi ilə barışmayan gənc zabit qisas gününü hamıdan çox gözləyir. Akademiyanı oxuyandan sonra onu Türkiyəyə göndərdilər. Əsas o, Türkiyədə gələndən sonra Ramil tam dəyişirdi. Çünki deyir, orada baxıram deyir, Azərbaycanlı olaraq, yani boynu büküyük. Deyirəm niyə, nə olub Ramal? Deyir bizə həqiqətən də boynu büküyük. Deyir biz Qarabağ həqiqətən də baxırıq ki, yani biz belə məğlub edilməz dövlət deyilik də. Biz igid qürurlu dövlətik. Biz niyə kiminsə yanında Azərbaycan xalqı niyə boynu büküyük olmalı? Bizim bir Qarabağımız onlardadır. Nə vaxt soruşduq, necədir, vəziyyət nədir deyildi, həmişə gülə-gülə deyildi, yaxşıdır, yaxşıdır. Çox igidlik göstərir bu, yanından gələn uşaqlar, məsəl üçün, zabitlər, ona tabi olan maxlar, gizirlər, hamısı başına andıcı, yəni çox belə ürək təmiz uşaq olur. Məsəl üçün, elə bil ki, onlar onun ailəsidir, bax elə o cür yanaşırdı, bütün öz bir qadasını. Həm də balaca rütbə döyürdü, kapitan idi, kəşfiyyatçı idi, rəis mavin idi. Həm igidliyindən danışırlar, həm vətənpərvər olduğundan, həm yoldaşlığından, həm necə komandir olub, necə əskərləri ilə yola gedib, bax, hamısı, bura gələn hərbiçilər, hamısı onun o yaxşılığından, onu itirdik deyir, elə bir ki, nə bilim, biz hər şeyimizi itirdik, hətta oracan deyirdi. Elə kəşfiyyatçı oğul itirdik. Əskər yoldaşlarından, bütün hərbi iş yoldaşlarından, iş yoldaşları deyir ki, Ramil elə bir komandirimiz idi ki, yəni ki, hər bayram vaxtı, bu evə getməzdi. Bütün işçilərin hamısını bayramlığın eləyərdi, bütün hamısını produktunu alardı. Yəni orada uşaqlarla oturub bayramı eləyib, ondan sonra gedib evinə bayram eləyər. Yəni Ramil elə adam idi, elə komandir idi, elə qürurlu komandir idi. 2020-ci ilin 27 sentyabr günü Ramilin gözlədiyi gün gəlib çatır. Həmin gün qəlbi narahatlıqla çırpınan ailə nə qədər çalışsa da Ramillə telefon əlaqəsi yarada bilmir. Lakin bu narahatlıqlarına bir gün sonra son qoyulur. 28-ci axırıncı danışıq oldu. Dedi ki, mama, vallahi bizə hələ sakitçilikdir, vallahi yaxşı olacaq, Allah qoysa çox şey elədim. Dedi ki, uşaqlar sənin yanındadır. Dedim, hə, uşaqlar mənim yanındadır. Birinci 27-si dedilər, müharibə başlayıbdır. 27-si zəng eləmədi, çox pis oldum. Sonra gördüm, 28-i zəng gəldi ki, dedilər, Ramil zəng eləyib. 28-i danışdım. Dedim, arxanını sən, ailə səndən də yaxşı baxacaq. Elə bir bunu mənə Allah dedizirir. Dayı, bu, demədim ki, Ramil özü gözlər, nə bilim. 29-u zəng elə bir zəhət satmadı. Ailə ağır xəbər alır, Ramil yaralanıb. Bundan sonra isə 4 aylıq məlumatsızlıq dövrü başlayır. Yalnız 4 aydan sonra, yanvar ayının sonuncu günündə şəhid Ramil Babayevin nəşi tapılaraq ailəsinə təqdim edilir. 30-u bizə xəbər gəldi ki, Ramil yaralanıb. Ondan sonra Ramildən zəh gəlmədi. 4 aydan sonra Ramil tapıldı. Ramil gəldi, amma tabutda gəldi Ramil. Ramilin şəhid xəbərindən 10 gün sonra onun oğul övladı dünyaya gəlir. Uşağa Ramil adı verilir. Atasının adı ilə daim fəxr edəcək bu balaya deyiləcək o qədər sözlər var ki. Necə irəli gedibdi, elə vətənpərvər olubdu. Mən istəyirəm onun oğlunu da elə böyüdəm, özü kimi böyüdəm. Necə ki, Ramilə elə böyütmüşəm, istəyirəm oğlunu da elə böyüdəm mən onu. Oğlu özü kimi böyüsün, bax bunu istəyirəm. Ramil Babayev Kürdəmirdə yerləşən Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Onun məzarı bugün bütün rayonun ziyarətgah yerinə çevrilib. Ramili tanıyan, tanımayan, hər kəs bu məzar başına gəlir.
ən çox da ailəsi, hələ dünyanı dərk etməyən körpələri. Deyir ki, götürə bilmirəm, qəbul edə bilmirəm ki, bizim 30 il torbalarımız oradadır. Bizim torbalarımıza kevirlər, hər şeylər. Vaxt gələcək deyəcəyim. Həqiqətən torbaları alacaq. Mən hətta orada görən və işinə gecəndə orada həmin dağ görsənir, Ramilin döyüş olduğu dağda. Mənə deyir ki, deyəcəyim, vaxt gələcək. O dağ biz olacaq. Bizimdir. Onlar da demək, vaxt gələcək, biz olacaq, biz oraya qalacaq. Sən öz maşınla, Nivi ilə qalacaq, sən gələcək oran. Həqiqətən deyilə də, amma sadəcə özü yoxdur burada. Ən böyük amalı vətəni sevmək. Hər şeydən üstün, ailəsindən də, uşaqlarından da, atasından da, anasından da, hamısından çox vətəni seçdi. Vətən yolunda şəhid oldu, qəhrəmancasına, igidcəsinə, hamısı da, hamı deyir onu, onun qəhrəmanlığından hamı danışır. Axsuda yerləşən Şəhidlər Xiyabanında dəfn olunan 19 yaşlı şəhidimiz Fərid Nəcəfov nənə himayəsində böyüyüb, bugün nənəsi böyütdüyü gənc igidin qəhrəmanlıqları ilə fəxr etdiyini deyir. Alacalığından çox əziyyətlə böyütdüyüm, zülümlə böyütdüyüm. Yaxşı uşaq idi özü də, sözə baxırdı, sözümə baxırdı, sağ olsun. Əsgəriyə yola saldım. Əsgərlikdən apardılar müharibəyə. Deyirdi, nənə, mən gedəcəm döyüşə. Allah qoysa gedib torpaqlarımızı alacaq. Bəli, getdim Mirovdağda döyüşə. Getdim Mirovdağda vətən yolunda şəhid oldu, torpaq yolunda, vətən yolunda şəhid oldu. Bacılarının da sevimlisi olub Fərid. Təsadüfü deyil ki, hərbi xidmətə yola düşərkən onlarla xüsusi vidalaşıb. Bu vidalaşma bəlkə də öncə duyum imiş. Əsgəriyə gedən vaxtı əsgəri yola salmağa durmuşam, mən də miniyim motor evində. Görüşdü bacılarla, qardaşı evdə yoxdur. Bacılarla görüşdü, çıxdı qapıdan bayra, mən ayaqqabılarımı çıxdı. Qayıtdı dala arxaya. Mən də qayıtdım, maraqlandım, qayıtdım. Gördüm, qucaqlayıb bacılarının boynu. Deyir, bacı gəlin, bir dənə ürəkdən görəcək. Birdən demək olmaz da, gedərəm vətən uğrunda şəhid olaraq. Görüşdü bizimlə gedəndə ki, ola bilsin, qayıtmadım. Bir dedi, qayıtıb gələcəm, söz verirəm. Sonra deyir ki, bəlkə qayıtmadım, şəhid oldum. Fəridin əsgəriyə yola salınması çox gözəl, təmtaraqlı oldu. Biz ona yola salanda dedi ki, əmi, mən sizin başınızı ucəyirib qayılacaq. Ailəsi hələ də Murovdağ istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalan Fəridin yoxluğu ilə barışa bilmir. Özün müəllimlərə, sinif yoldaşlarına sevdirən bir uşaq idi. Necə məktəbdə, hərbi xidmətdə də elədi, bizlə sağollaşdı. Qayıdacam dedi, arxayın olun, narahat olmayın. Qayıdacam dedi. Allah ona şəhidlik zirvəsinə ucalmağı nəsib etdi. Müəllimlər də gəlib, şagirdlər də gəlib, dost, tanış da gəlib, bizi tək qoymayıblar, hamısı sağ olsunlar. Nə vaxtsa torpağı qorumaq onlara tapşırılmışdı. Əmin əllər, cəsur ürək, iti zehin. Onlardan yaxşı bu torpağı kim qoruya bilərdi ki? Artıq onlar torpağa tapşırılıb, igidlərin qanı ilə suvarılmış, özündə min illərin tarixini yaşadan, ana qucağı kimi əziz, bu torpaqdan yaxşı. Bizi kim qoruya bilər ki?